Salam dostlar. Əvvəla hamınızı qarşıdan gələn yeni il və Dünya Azərbaycanlıların Həmrəyliyi günü münasibətilə təbrik edirəm. Hər birinizə yeni ilin bolca uğurlu layihələr və əmin-amanlıq gətirməyini arzu edirəm. İndi isə keçək bu dəfəki qısa videomuza. Arduino IDE-yi işlədən istifadəçilərin çoxu onun yorucu temasından əziyyət çəkirlər. Şəxsən mən də bu ağ temanı heç bəyənmirəm. Yəqin ki, sizin də bəziləriniz mənimlə eyni fikirdədir. Temada dəyişiklik eləmək üçün əslində elə də çox imkanlar yoxdur. Yalnızca Preference menüsündə belə bir text sənəd var. Həmin text sənəd konfigurasiya sənədidir. Oradan bəzi parametrləri, məsələn, fontun, yəni şriftini və yaxud da arxa background tonunu və s. dəyişmək olur. Amma yekun nəticə yenə də biz istədiyimiz kimi olmayacaq. Buna görə də mən də qərar aldım ki, bu ayda nə etmək olar və GitHub-da gəzişəndə belə bir tema layihəsi qarşıma çıxdı. Bu layihə Arduino'nun belə deyim ki, temasını tünd rəngdə, Arduino Dark Theme adı gedir. Arduino temasını daha tünd rəngdə, daha gözə az zərər verəcək şəkildə çevirməyə imkan verir. Həm Windows, həm Linux, həm də Mac əməliyyat sistemlərində dəstəkləyir. Yükləmək üçün sadəcə ilk olaraq bu layihənin birinci yükləyirik kompüterimizə. Zip arxiv fayl olaraq yüklənəcək. Onu ekstrakt etmək lazımdır. Arxiv faylı ekstrakt etdikdən sonra içində bir gördüyünüz tema papkası, yəni qovluğu olacaq. Daha sonra layihənin səhifəsində, GitHub səhifəsində əməliyyat sisteminizə uyğun olaraq Arduino'nun yerləşdiyi qovluğu tapırıq və orada tema papkasını, tema qovluğunu bu layihədə yüklədiyimiz qovluqla əvəz edirik. Əgər köhnə temanı da saxlamaq istəyirsinizsə, onda sadəcə Arduino'nun əvvəlki temasının adını dəyişib yanına məsələn köhnə və yaxud da old və s. yaza bilərsiniz və yeni temanı da həmin qovluğa əlavə edib hər ikisini yəni heç bir Arduino'nun IDE-yə heç bir zərər vermədən istifadə edə bilərsiniz. Yəni yeni temanı işlədin, əgər bəyənməsəz sadəcə qovluğun adını dəyişib köhnə temanı qaytara bilərsiniz. Bu kopyalama zamanı bəzən admin parol da və s. istəyə bilər. Əgər kompüteriniz, istifadəçi adınız admin hüquqlarına malik deyilsə, onda admin parol da lazım ola bilər. Çünki C diskinə kopyalayırıq. Belə, indi Arduino IDE-mizi açaq və gördüyünüz kimi tema tam tünd şəkildədir və tünd olmağı həm gözü az yorur, həm də daha oxunaqlı eləyir. Burada həmçinin qısaca bildirim ki, şriftləri də yenə bayaqki o konfigurasiya fayl var idi, preferences. Oradan məsələn fontu dəyişib console as fontu qoysaz daha məsləhətlidir. Mən şəxsən elə işləyirəm. Qısaca da onu deyim ki, bu yeni tema gördüyünüz kimi vizual cəhətdən çox elegant görsənir. Düzdür, bəzi professional mətn redaktor proqramları, məsələn Atom, Sublime Text, Microsoft'un Visual Code proqramlarına tay ola bilməz. Çünki onların daxili imkanları qat-qat daha çoxdur, fərqli sintaks rəngləmə funksiyaları və s. var. Amma yenə də yəni əvvəlki temaya baxanda mən şəxsən belə fikirləşirəm ki, çox uğurlu bir rəngləmədir. Yəni rəng seçimləri uğurludur, heç də pis deyil. İstifadə edib yoxlayın. Əgər bəyənməsəniz, istədiyiniz vaxt köhnə temaya qayıda bilərsiniz. Bu videoda bu qədər. Qısaca onu göstərmək istədim. Növbəti videoda tezliklə görüşənədək sağ olun.